Ötən günlərin biri Paulanier'in terasının açılışı idi və mən də ora dəvətli idim. Təsəvvür belə edə bilməsiz necə əyləndik, hər kəs əylənirdi. Paulanier mənim bəlkə də ən bəyəndiyim resto pubdur. Orada da qeyd etdiyim kimi ab-havası möhtəşəmdir, yeməkləri dadlıdır, servisi də yaxşıdır. Ortaya buranın ən dadlı sosislərindən, hər dəfə gedib sifariş etdiyimiz brusketalarından və digər yeməklərindən də sifariş etdik. İstər yeməklərin təqdimatı, istər yeməklərin dadı super ləzzətli idi. Buradakı pretzelları da çox sevirəm, yanında məzələrlə servis edilir. Bu arada Paulanier'də yaxın zamanda Mac Club layihəsi başlayacaq. Üzvlər xüsusi hədiyyə qutusu və bir sıra eksklüziv imtiyazlar əldə edəcəklər. 2026-cı il üçün üzvlük sayı məhduddur. Odur ki, Paulanier'in səhifəsinə yazaraq qoşula bilərsiniz. Terasın açılışı günü bir neçə yarış da təşkil edilmişdi. Qaliblərə əla hədiyyələr də təqdim edildi. Hər kəs əylənirdi. Bütün qonaqların üzündə təbəssüm var idi. Əlbəttə ki, bunu seyr eləmək çox xoş idi. Əlavə olaraq səhnədə Dərviş Bənd də öz gözəl ifaları ilə bizi sevindirdi. Terasda qonaqlar yallı belə getdilər. Bir sözlə möhtəşəm açılış keçdi. Əgər siz də yaxınlarınızla, sevdiklərinizlə gözəl vaxt keçirtmək istəyirsinizsə, Paulanier'a getməyinizi tövsiyə edirəm. Səhifələrini qeyd edəcəm.